bir ilə yaxındır fəaliyyətini Moskvada davam etdirən müğənni Fədaya Laçın keçmiş duet ortağı Tacir Şahmaloğluna söz atıb. Biqaz xəbər verir ki, müğənni sosial media hesabında izləyicilərindən birinin ona ünvanladığı "Siz nə vaxt xalq artisti adını alacaqsınız?" sualına bu cür reaksiya verib. "Mən bunu hardan bilə bilərəm ki, qismət deyək, güman edirəm ki, verərlər. Çünki mənim adım Fədayədir. Bu hələ ki, bəs edir. Qaldı ki, ad məsələsinə. Bu da müğənniyə bir stimul verir. Məndən yaş və sənətcə böyük həmkarlarım hələ ad almayıblar. Ancaq mən heç vaxt ad davası etmərəm. Verməsələr belə səsimi çıxarmaram ki, niyə mənə ad vermirsiniz?"